yanan Bogota şəhərindən. Bura Bogotanın məşhur Plaza da belə bolivar deyilən meydanıdır. Həm qədimi yerdir, həm turistik yerdir, həm də gəlçinlər kəf edir. O da ayday burada Palajeniyə baxır. Deməli, hal-hazırda məşhur olan Narcos serialı var. Escobar'ın həyatı barədə. O serialda bu meydandan çox istifadə olunub. O seriala baxanlar bu meydanı tanımamış olmazlar. Əslində buradan istəyirdik gedək. Burada arxada bir dağ var. Ha, yöyəçin haradan tapırsın? Onlara bax. Yöyəçinlər gəlirlər uşaqların selfie çəkdirməyə. Məşhur uşaqlar da Azəri Brothers yöyəçinlər tanıq onları. Yığılıblar başlarına. Dəndən zatdan verin də, heç olmasa lan ac qalmasınlar. Deməli, burada dağda, təpədə bir dənə manastır var deyə, ağ, sən görmürüm deyə yox. O manastıra istəyirik çıxaq kanatdan, amma kanat bugün bağlı. Aralısıqda yazılıb ki, üçüncü gün gecə, 12-də açılacaq, gecə kanat nəyə lanır? Hansısa dana saxıq bir yerə yapışdı ayaqlar. İlin. Deməli, burada bir məşhur festival var. Beynəlxalq. Adı İnternasional Festival del Humor gedir. Ora dəvət ediblər. Gəlmişik ora. Bir-iki günə çıxışımızdır. Hər yerdən adamlar çağırıb ora. Daha bir-iki nəfər gördük oteldə. Hansı ki, Amerikada çıxıblar. Danışmağa fırsat olmadı. Yəqin görüb danışarıq. Bu meydanda belə meydandır. Necə deyirlər? Belə gəlsinlər. Necə nəmi? Allah başa düşün. Of, şimdi, ümid eləyirik, uğurlu çıxış eləyəcəyik. Bu göyərçinlər bizə uğurlu gələcək. İnşallah. Gerek o Kolumbiyalılar da dəli eləyib qayıdar yəqin Bakıya. Hələlik, bu qədər. Sağ olun, dostlar, sağ olun.